fevralın 22-sində saat 17-dələrində Nərmanov rayon ərazisində inşaat aparılan hündür mərtəbəli binada fəhlə yıxılaraq aldığı xəsarətlərdən ölüb. Nərmanov rayon prokurorluğundan rəsmiləşdirilən məlumata görə, prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştiraki ilə hadisə yerinə və məyitə baxış keçirilib. İlk araşdırmalarla müəyyən olunub ki, Nərmanov rayon ərazisində Təbriz MTK tərəfindən yerişədilməli olan hündür mərtəbəli yaşayış binasının tikintisi ilə əlaqədar aparılan işlər zamanı fəhlə işləyən 1956-cı il təvəllüdlü Şahverdən Ullayev həmin binanın 7-ci mərtəbəsində olarkən müvəziyyətini itirərək yıxılıb və nəticədə aldığı xəsarətlərdən ölüb. Faktla bağlı Nərmanov rayon prokurorluğunda Cinayət məsuliyyətinin 222.3-cü maddəsi ilə cinayət işi başlanıb. O cümlədən məhkəmə tibb və məhkəmə texniki təhlükəsizlik ekspertizaları təyin olunub. Hazırda iş üzrə zəruri istintaq hərəkətləri davam etdirilir.